Ə salamlar. Mən bu gün sizə kurikulumdan hazırladığım birinci sınağın izahını atmaq istəyirəm. Və əvvəlcədən sizdən bir xahiş eləmək istəyirəm ki, zəhmət olmasa kanalımıza abunə olun və atdığım videoları like edib, altda komment yazmağı unutmayın. Əvvəlcədən təşəkkürlər. Zəhmətə dəyər verdiyinizə görə. Keçən hazırladığım sınağın izahlarını. Birinci sualda nə deyir? Birinci sualda deyir ki, cədvəli əsasən düzgün fikirləri müəyyən edin axı düzgün fikirlərisə fikirləri yox. Deməli doğru olan atda doğru axtarmalıyıq, yanlışın atda da yanlış axtarmalıyıq. 1-ci sualda deyir ki, yəni 1-ci veriləndə deyir ki, məktəbə qədər təhsil e, məktəbə qədər təhsil pilləlidir. Bəli, bu doğrudur. Doğrunun atda doğru, doğru verdinə görə bir doğrudur. Deməli bizim cavabımız ya B bəndidir, ya E bəndidir. Sonra ik peşə təhsili pilləlidir. Xeyr, ik peşə təhsili pillə deyib, ik peşə təhsili səviyyədir. Çünki peşə e, hansı pillələri hansı səviyyələr olturunu bilirsiz və peşə təhsili pillədir. Onun səviyyələri ilk peşə təhsili, texniki peşə təhsili, bir də yüksək texniki peşə təhsili var. Ona görə ilk peşə təhsili səviyyədir. İki səviyyədir. Doğrunun adı da yanlış olduğuna görə onu seçə bilmərik. Üçüncüyə baxaq. Orta ixtisas təhsili səviyyədir. Xeyr, orta ixtisas təhsili pillədir və yanlışdır. Deməli yanlışın hətta yanlış verdiyinə görə biz onu doğru götürürük. Deməli 3-ü də 3-də bizim cavabımızdır. 1-dən 3 cavab E bəndidir. 4-ə baxaq. Bachelor səviyyədir. Bachelor. Bəli. Ali təhsil pilləsinin birinci səviyyəsi Bacalavrdır. Bu doğrudur, amma yanlışın hətta doğru olduğuna görə biz onu götürə bilmərik. Ona görə cavabımız 1 ə 1 üçdür, e bəndidir. Yəni yaddan çıxarmayın, doğru nətdə doğru, yanlış nətdə də yanlış axtarmalıq. Əgər bizdən düzgünün cavabı, düzgün fikirləri istəyirsə. Yox, səhv fikirləri istəsəydi, bunun əksini götürməli olacaqdıq. İkinci suala baxaq klasteri tamamlayın deyir. Klasteri tamamlayın. Mən buna çəngəl sual deyirəm. Çəngəl sualda, yəni verilən cümlələrin hansına aiddir, onu seçməlik. Burada da bizdə nəisdir? Təhsil alma formasıdır. Məktəbə gecikən şagirdlərə aiddir, bir də xüsusi istedadlı istedadlı olan şagirdlərə aiddir. Yəni bu üç fikir. Harda birləşir? Əlbəttə ki, fərdi təhsildə. Çünki biz təhsil alma formaları öyrənmişdik. Təhsilin formaları var. Formal, qeyri-formal, informal təhsil alma formaları var. Hansıları idi? Əyani ki abiti istinat hiberxt məsafətən də deyirik ona. Eksternat, yəni sərbəst, evdə təhsil, stasionar təhsil, fərdi təhsil, yəni bunlar da təhsil alma formalarıdır. Və bizim burada cavabımız fərdi təhsildir. Niyə? Çünki fərdi təhsildə hər hansı bir sahədə xüsusi istedadı ilə digə şagirdlərdən fərqlənən şagidlərə burada əsasən istinat olunur və ə, xüsusi istedadı olan şagidlər hər hansı bir səbəbdən məktəbə gec gedirsə o belə deyək onlarda eee onlarda əsasən istinad olunan bir ə, təhsil alma forması sahələr bu. Yəni fərdi təhsilin əsas ipucusu odur ki, xüsusi istedadı olan şagitləri olsun və məktəb, məktəbə gec gedən şagitlərə istinad olunan bir ə, təhsil alma forması kimi biz bunu başa düşməlik. Ona görə burda cavab C bəndidir. Formal təhsilinədir. Formal təhsil alma formasıyil, təhsilin formasıdır. Yəni dövlət sənədi verilir. Stasionar təhsilədir. Stasionar təhsilə uzun müddətli müalicədə olan şəxslər üçün belə deyək də, hər hansı bir qurum tərəfindən müəyyən olunan qaydada təhsili müalicə müəssələrində proqramlara uyğun müəyyən olunan, təşkil olunan bir təhsil alma formasıdır. Yəni burada əgər ə, şagird 21 gündən artıq xəstəxanada qalacaqsa, xəstəxanada müalicə alacaqsa, dövlətimiz ona ə, uyğun şərait yaradır ki, uşaq ə, digər şagirdlərdən geridə qalmasın və həmin xəstəxanaya yaxın olan məktəbin təhkimi, təhkim olmuş müəllimi həmin şagirdə 21 gündən artıq belədiyyəkdə dərs keçir və bununla da şagird dərslərindən geridə qalmamış olur və həmin şagirdə və ya həmin bu şagitlərə xüsusi jurnal tutulur və müəllim uşaqlara qiyməti orada yazır və şagird evə göndəriləndə də həmin xüsusi jurnal həmin şagirdə verilir ki, aparıb bunu məktəbə verərsən. Yəni bu da stasiyanlara dair özüm bir-bir variantlar deyim, yadınızda qalsın. Evdə təhsildə sağlamlıq imkanının məhdud olan şəxslərə Aytdə eksternat təhsildə sərbəst təhsil alma formasıdır. O da müxtəlif səbəblərdən ümumi təhsildən kənarda qalan şəxslərə təhsil almaq və ya təhsil alanana ümumi təhsini hər hansı pilləsini vaxtından əvvəl bitirmək hüququu verən bir təhsil alma formasıdır. Özüm bunun hamısını ətraflı izah elədim ki, yəni çaşmayasınız testlərdə. Deməli ki, də C idi. Fərdi təsir 3-cü suala baxaq. Cədvələ əsasən düzgün fikir istəyir. Yəni doğru nətdə doğru, yanlış nətdə yanlış axtırmalıyıq. Carl Lev nəzəriyyəsi uşağı deyil, məs prosesin özünü tərifleyir. Bəli, bu doğrudur, çünki Carl Lev deyir ki, əsasən uşaqların gördüyü işlər mənim üçün əhəmlidir. Uşaq nəyi yerinə yetiribsə, uşaq ə, belə deyək də, uşaq ə, nəyə doğru, nəyi eləmək istəyirsə, nəyi həyata keçirmək istəyirsə, ə, Yəni paça arğı nəyə desə, həvəsi nəyə desə, mən uşağı ona tərəf yönləndirmək istəyirəm. Çünki qapalı düşüncə tərzində olmasını istəmir şagirdin. İstəyir açıq düşüncədə olsun. Çünki açıq düşüncədə olan şagird, eee, yüksək nailiyətə meylli olur. Sonra, eee, şagirdi müəllim düzgün tərifləyəndə uşaq uğursuzluqdan ə, belə deyim də uğura doğru irəliləməni daha qarşısına məqsəd qoyur. Uşaq ruhdan düşmür, ə, sonra yenip ayaq arxlara yiyələnir, çətin anlayışları təhlil eləyə bilir, öz cəhətlərini günbə gün artırır. Vəsari vəsari, yəni bu kimi müsbət fikirlər. Bir doğrudur. İkide nədir? Doğruna da doğru, doğrudur. Deməli bir doğrudur bizim cavabımız. CD bəndlərinə çıxırıq. İkide nədir? İkidə də et hər kəs zehni baxımdan bərabərdir. Şagidlər arasında zəif-güclü anlayışı düzgün düşüncə tərzidir. Xeyr, səhv düşüncə tərzidir, çünki şagidlər arasında zəif-güclü anlaşı, yəni bərabər imkanları artıq mən pozmuş oluram. E, zəif-güclü arasında e, zəif-güclü anlaşı, əgər mən tətbiq edirəmsə sinifdə, bu düzgün düşüncə tərzidir. Səhv düşüncə tərzidir. Ona görə iki səhvdə doğru nə də yanlış, səhvdə ikini çıxıram. Sonra Piaget nəzəriyinə görə hər şeyin səbəbi və başlanğıcıcm zehni yetkinləşmə, yəni kamilləşmədir. Doğrudur, amma yanlışın atdadır, seçə bilmərəm. 4-də deyir ki, kognitiv inkişafa təsir edən qanunlar hələnin gücü, müsbət və mənfi gücləndirmədir. Xeyr, kognitiv inkişafa təsir edən qanunlar yetkinləşmə, təcrübə, uyğunlaşma, təşkil etmə, tarazlamadır. Bu Piaget nəzəriyəsində var və ıı, yanlış cavabdır. Yanlışın altında da yanlış, yanlış verdi. Nə görə biz bunu doğru götürürük? Ona görə cavab 1.4-dür. Sonra 4-cü suala baxırıq. 4-cü sualda deyir ki, cədvələ səsən səf fikirləri müayinə edim. Düzgünü yoxadı, səfi istəyir. İndi gəlin baxaq. Deyir ki, vilayətin atası övladlarına vətənpərvərlik hissə aşılamır. Fikrində valideynin vəzifəsi pozulmuşdur. Bəli, doğrudur, doğru nətdə veribsə doğrudur, amma bu bizdən səhv istəyir. Sonra deyir, əli keyfiyyətlə təhsil almaq istəsə də alınmır. Burda şagidin hüququ pozulur. Bəli, uşaq, yəni təhsil almaq istəyir, onun haqqıdır. Buna şərait yaradın. Doğrudur. Amma yəni doğrudur, doğru nətdə verdiyinə görə doğrudur. Deməli Bidan 2 doğrudur. Amma bu bizdən səfi istəyir. Avtomatik 1-2-ni çıxanda hansı yerdə qalır? 3 4. Yəni ən rahat tapılma qaydası budur. D bəndidir. Gəlin 3 4-də də ilə baxaq. E, könül ixtisasını artıra bilmir. Fikrində təhsil verənin vəzifəsi pozulmuşdur. E, bu doğrudur. E, və yanlışın hətta doğru və idiyinə görə, yəni biz bunu səhv götürürük doğru götürmür. Biz çünki demişdik ki, yanlışın altında e, atda altı, yanlış varsa bu doğrudur. Bax, biraz yanıtmac kimi fikirlər də var. Damı dolaşdır. Ona görə həmişə doğruları tapın. Doğrular tapandan sonra gördü sizdən şəhdd e, səfi istəyirsə, doğruları tutulun, e, digər cavabı götürüncə biz necə tapdıq birlən ikini. Bax onun kimi. E, 4-də də deyir ki, yəni 3-cü cavabımız doğrudur, amma yanlışın altında deyir, düz götürmürəm. Yəni səhv fikrimizdir. Və valinin valideynləri övladının dərsə davamiyyətsizliyinə səbəb gətirə bilmir fikrində valideynin hüququ pozulub doğrudur. Və yanlışın altında səhv fikirdir. Deməli 3-nü 4 səhvdir. Çünki bu məndən elə şərtdə səhv istəyir. 3 4 d bəndidir. 5-ə baxaq. Günüzadılmış qruplara e, hansı məqsəd gün, e, günüzadılmış qruplar hansı məqsədlə yaradılır? Günüzadılmış qruplar Ümumi təhsil müəssisəsində ibtidai sinif şagidlərinin təhsil nailiyyətlərinin yaxşılaşdırılmasına dəstək olmaq üçün yaradılır. Sonra idraki və kommunikativ bacarıqların inkişafına dəstək olmaq üçün yaradılır. Dünyə görüşü formalaşdırmasına dəstək olmaq üçün yaradılır. Bəli, 1 2 3 doğrudur. 4-də amma bir dənə yanlış söz var. Ümumiyyətlə yalnız ancaq sözləri olan da həmişə çıxın. Ümumi təhsil müəssisəsində ibtidai sinif şagidlərinin yalnız psixomotor bacarıq yox, həm idrak, həm üsiyyət, həm psixomotor bacarıqlarını ə e, inkişafna yönəlməlidir. 5-də də deyir ki, ümumi təhsil müəssisəsinin ibtidai sinif şagirdlərinin tərbiyə nailiyyətlərini, tərbiyə yox, təhsil nailiyyətlərini yaxşılaşdırmağa dəstək olmalıdır. 4-nü 5-ə çıxıram, yerdənə qalırsa cavab o 3C bəndi. Ümumi təhsil müəssisəsinə ibtidai sinif şagirdlərinin proqram materiallarını səmərəli mənimsəmələrinə dəstək. Yəni bu da doğrudur. 5-ci Beş, sualımızın cavabı C bəndi. Keçək 6-cı suala. 6-cı sualda deyilir, cədvələ esasən düzgün fikirləri müəyyən eləyin. Düzgün fikirlərdə do, e, yana yəni doğru nə də doğru, yanlış nə də yanlış xətdə yanaşaqdırmalıyıq. Hər anın gücü ideyası Piyaje nəzəriyyəsinin, nəzəriyyəsinin əsasını təşkil edir. Xeyr, Carroll-Dwek nəzəriyyəsinə aiddir. Doğrunun hətta yanlış verib seçə bilmərəm. Debat həm məntiq riyazi, həm də verbal linqvistik qabiliyyətə aiddir. Bəli, bu doğrudur. Doğrunun hətta doğru, doğru vətinə görə doğru götürəm. 2 doğrudur. Sonra şagirdin rəylərə qulaq asmaması qapalı düşüncə tərzinə aiddir. Doğrudur, amma yanlışın altında seçə bilmərəm. Oxuduğun əsərin e, filminə baxmaq naturalist qabiliyyətə aiddir. Xeyr, məkan vizualla aiddir. Ona görə e, doğrudur. Yəni yanlışın altında doğru və də bircə deyək ki yanlışdır. Hmm, Oxuduğuna sənin filminə baxmaq məkan vizual qabiliyyətdir. Bəli, yanlışdır. Yanlış natda da yanlış verdiyinə görə doğru götürürük. C, deməcə cavabımız Burda 2 4 olmuş olur. Yəni A bəndidir. Yəni düzgün cavabdı yəndə doğru, doğru yanlışın hətta da yanlış axtarmalısınız. 7-ci sualla keçək. Eee 7-ci sualda bizdən nə istəyir? E, Ümumiyyətlə bir də onu deyim. 6-cı sualda ona vurğulamadıq. Naturalist qabiliyyət nə idi? Naturalist qabiliyyətdə olanlar, yəni əsasən bu ara, çiçək, pövcə, leçə, yəni bunlar xoşlayırlar təbiətdə olmağı, naturalist. Yəni təbiətlə hər şeyi müqəssərəməy, yaşlılığı sevənlər, nə bilim, yəni əsasən naturalist adı üstündə. Yəni təbiətdir, təbiətdə gəzməyi sevir, heyvanları sevir, nə bilim, təbiətə ekskursiyalar aparmağı sevir, bitkilərin qulluğunu sevir, sonra Müzeylərə ekskursiya sevir, bitkilər, bağ, qoruq, ekologiya və s. elə yəni, bu tip şeylər naturalistdir. Amma burada deyir, oxuduğu əsərin filminə baxmaq, oxuduğu əsərin filminə baxmaq. Bu məkan vizualdır. Məkan vizual nə idi? Bəs məkan vizualda ümumiyyətlə kitabda da mən qeyd etmişəm onu, əsas ipuçularını ordan oxusaz tam başa düşəsiz. Yəni məsələn mən hər hansı bir simvol çəkirəm, sonra öz emosiyalarımı şəkildən izah eləyirəmsə, sonra bir dəfə getdiyi yolu bir də xatırlayıramsam, nə bilim, e, ideyaların benimdə eskizini çəkə bilirəmsə, onda bu məkan vizual olmuş olur. Yəni ona görə naturalist el məkan vizualdır. 2 4-dür cavab. 7-yə baxaq. Aşağıdakılardan biri təlim nəticəsi deyil. Ümumiyyətlə təlim nəticəsi biz deyəndə nə başa düşürük? Təlim nəticəsi Mən dərsinin sonunda əldə edəcəyim nəticəni əvvəlcədən müəyyən eləyə bilirəmsə, bu təlim nəticəsi hesab olunur. Yəni ümumi təlimin nəticəsi var. Təlim nəticələri deməli nə olmuş oldu? Ümumi təhsil səviyyələri üzrə təlim nəticəsi var, məzmun xətləri üzrə təlim nəticəsi var, fənnin sinifləri üzrə təlim nəticəsi var, dərsin təlim nəticəsi var və ya da dərsin məqsədi var. Ona görə fənnin pillələr üzrə təlim nəticəsi yoxdur. Ona görə A bəndini götürürük. Ümumiyyətlə nə deməkdir onlar? Gəlin bir dənə onu xatırlayaq. Ümumi təhsil səviyyələri üzrə təhsil nəticəsi bizə dövlət tərəfindən verilir. İbtidai, ümumi orta, tam orta təhsil səviyyələrinin sonunda şagirdin hansı biliklərə və bacarıqlara sahib olmasını özündəcərlətdir. Yəni ibtidai, ümumi orta, tam orta təhsil səviyyələrinin hər birinin ayrıca öz təhsil nəticəsi olduğu vurğulanır ümmi təhsil səviyyələri üzrə təlim nəticəsində. Bəs məzmun xətləri deyəndə biz nə başa düşürük? Məzmun xətləri də bizə dövlət tərəfindən verilir və hər bir səviyyədə yuxarıda dediyimiz ibtidai, orta, tam orta səviyyədə ə, səviyyə üzrə hər bir məzmun xəttinin də öz təlim nəticəsi var. Yəni həmin məzmun xətləri üzrə şagid ə, müəyyən bilik bacarığa ə, malik olmalıdır. Məsələn, Anadolu üzrə uşaq oxumağı, yazmağı bilməlidir. Coğrafiya üzrə, təbiət cəmiyyət e, təbiət cəmiyyətində səfələnməsi, yəni o məzmun xəttləri yənilməlidir. Belə, yəni bəs fənnin siniflər üzrə təlim nəticəsi nədir? Bunu da dövlət bizə verir və hər bir müəllim ilin əvvəlində illik planlaşdırma edən zaman keçəcəyi siniflər üzrə təhsil nəticəsinə istinad etməlidir və il ərzində həmin istinad etiklərini həyata keçirməlidir və hər bir fənnin siniflər üzrə öz təhsil nəticəsi olduğunu müəllim bilməlidir. Yəni hər bir sinfin sonunda hər bir fənninin hər bir fənn üzrə şagirdin bacarmalı olduğu işlər var. Məsələn, deyirəm ki, coğrafiya dərsinin 10-cu sinif ə, coğrafiyada ə, co gəlim təpucadı. Coğrafiya fənninizdə məsələn 11-ci sinif və 10-cu sinif sonunda şagird müəyyən verilən tapşırıqları bacarmalıdır. Bəs dərsin təlim nəticəsi nədir? Dərsin təlim nəticəsi və ya buna dərsin məqsədi də deyilir. Bu dərsin məqsədini özümüz çıxarırıq. Bizə bunu dövlət vermir və məqsədi olmayan dərsimiz hamı bilir ki, natamam dərs sayılır. Yəni dərsin məqsədi Məncə, mənim də, dərsimin təlim nəticəsi olaraq həyata keçməlidir. Mən gün ərzində neçə dərslər keçirəmsə, həmin dərslər üçün də mənim dərslərimin məqsədi olmalıdır. Yəni mən nə keçirəm, nəyinirəm, onlara qarşı əvvəlcədən məqsədim olmalıdır və dərsə sonuna, ə, sonuna qədər də həmin məqsədləri həyata keçitməli. Yəni mən dərslərdə nə öyrədiləcəyini əvvəlcədən bilməliyəm. Də dərsimizin məqsədinə uyğun da tapşırıqlar işlətməliyəm. Və fəaliyyətimizdə də, də dərsə məqsədinə uyğun olmalıdır ki, dərsin sonunda uşaqları düzgün qiymətləndirə bilim. Ona görə burda A bəndidir. Bu suala geniş izah verdim ki, yaddınızdan çıxmasın. 8-ci suala baxaq. 8-ci sualda deyir ki, müəllim dərs zamanı bəzi şagirdlərin gözəl aktyorluq bacarıqlarının olduğunu görür. Onların bu sədadlarının inkişafı üçün sinifdə simulyasiya və rollu oyunlar. Baxın, ipucu budur. Simulyasiya və rollu oyunlar təşkil edir. Bu zaman müəllim-pedaqoji prosesin təşkili prinsiplərindən hansının tələbinə riayət etmiş olur? Ümiyyətlə yadda saxlayın ki, Simulyasiya və rol oyunlar şagit yönümlüftədir. Niyə? Çünki şagit yönümlükdə biz demişik ki, uşaqların istedad və qabiliyyətlərinin, potensial imkanlarının inkişafına xidmət etməlidir. Çünki e, simulyasiya və yəni rol oyun interaktiv təlimin iş usullarındandır. Yəni şagitlərin daha da ön planda olmasına zərurət yaradır şagit yönümlü prinsip. E, yəni mən dərslə Simulyasiyadan, rol oyunundan, yəni nə qədər uşaqların e, fəallığını ön plana çəkəcək oyunlar qura bilirəmsə, onların maraqlarını, tələbatlarını, yaş səviyyəsini nəzərə ala bilirəmsə, deməli, şagit yönümlülüyü pozmamış oluram. Ona görə 8B-dir. 9-a baxaq. Mürcan müəllim məktəbdən kənarda tədbirlər keçirməyə vaxt tapmır. Fikrində aşağıdakılardan hansı pozulmuşdur? Ümiyyətlə yadda saxlayın ki, hüquq bizim haqqımızdır. Biz onu istəyə eləyərik, istəyər yox. Hüquq, yəni seçimimizdir. İstər eləyərik, istəyər yox. Amma vəzifə bizim borcumuzdur. Mütləq biz onu həyata keçirməliyik, malı-māli. E, vacib e, şəh, e, vacib formada yadınızda saxlayın. Kim yer Müsqün müəllim məktəbdən kənar tədbirlər keçirməyə vaxt tapmır, yəni müəllim öz vəzifəsini doğru yerinə yetirmir. Müəllim məktəbdən kənar tədbirlər keçirməyə vaxt tapmalıdır. Vaxtı mühənə ilə mədədir. Yəni onu müəllimin hüquq və vəzifələrini oxusaz, orada ətraflı formada da qeyd olunubdur. Tam başa düşəsiniz. Hüquq mənim seçimimdir, istəyirəm eləyərəm, istəyəram yox, amma vəzifə mənim borcumdur. Mütləq onu həyata keçirməliyəm. 10-cu suala baxaq. Deyil cədvələ asəsən düzgün fikri tapın. Yəni doğru olan hətta doğru, yanlışın hətta da yanlış axtarmalıyıq. Məcəhdi xüsusi proqram əsasında təhsil verən təhsil müəssisələri istisnə olmaqla ümumi təhsil müəssisəsinin yerləşdiyi ərazidə yaşayan təhsil alanlar həmin təhsil müəssisəsinə ilk növbədə qəbul olunurlar. Bəli, bu doğru fikirdir. Doğruna da doğru, doğru verir, doğrudur. Bir düzdür. Təkliflər irəli sürmək və təhsil müəssisəsinin idarə olunmasında fəal iştirak etmək yalnız təsir verənin hüququ yox, həm təsir verənin hüququdur, həm təhsil alanın hüququdur, həm valideynin hüququdur. Hamı fəal iştirak etməlidir. Doğru nətdə, yanlış verib seçmirəm. 3-cü sualda deyir ki, dövlət təhsil müəssisələrində ümumi təhsil pilləsini, dövlət standartlarını əhatə edən tam orta təhsil pulsuzdur. Doğrudur, amma yanlışın atdadır deyə seçəcəm ee doğrudur, amma yanlışın adı da deyə seçə bilmirəm. Ondan sonra nə deyir? Ümumi təhsil sistemində ee ümumi təhsil sistemində təhsil alanların idman və yaradıcılıq qabiliyyətlərini inkişaf etdirmək məqsədi, məqsədi ilə məktəbdən kənar təhsil proqramları tətbiq olunmur. Olunur axı, niyə olunmasın? Albetde ki məktəbdən kənar deyir ümmi təhsil sistemində təhsil alanların idman və yaradıcılıq qabiliyyətlərini inkişaf ettirmək üçün niyə ki əlavə yarışlar keçirilir falan, uşaqlar olimpiadalara aparılır, tətbiq olunmuyor, olunmuyor, olunur. Yanlışdır. Yanlışı da yanlışın altında verdiyinə görə biz onu doğru götürürük. Deməli cavabımız 1 4 A bəndidir. 11-ci suala baxaq. 11-ci sual biraz iki yerə bölünübdü. Gəlin oxuyaq. Deyir ki, əgər şagird Bu bizdə nə isə cədvələsasən səhv fikirləri müəyyənləşdirin deyir. Əgər şagird bizdən bir dəqiqə. Əgər şagird sxemləri bir-birindən ayı bilirsə, bu uğunlaşmadır. Bəli, doğrudur. Piaget nəzəriyəsində bunu izah etmişəm. Bu, Piaget nəzəriyyəsi ümumiyyətlə ə, düzdür, qəbul ə, gəbuldu o bir az dərindliyindən düşüb, yəni bir ildərinlə düşüb, bir az bir il üzdən düşüb də, amma yəni tam başa düşməyi öyrənmək üçün Piagetin dərindliyinə öyrənmək lazımdır. Akkomodasiya, uyğunlaşma, onlar bilmək lazımdır ki, çünki gəbuldu sualların da düşür. Əgər şagət sxemləri bir-birindən ayıra bilirsə, bu uyğunlaşmadır. Bunların izahını ə, vermişəm, yəni keçmişik. Bu doğrudur. İkincisində nədir? 2-yə gəlin baxaq. Deyil şagird 2020-yılsını gördükdə ona 2 dənə 20 deməsi düz mənimsəmadlandır. Bəli, bu da doğrudur. Bəs bizdən səhv istəyir bu. Deyil Piyağa nəzəriyyəsinin əsas anlayışları zəka, sxem, uyğunlaşmadır. Bu doğrudur, amma yanlışın altında verdinə görə səhvdir. Bu da bəz bizdən elə səhv istəyir. Deməli cavabımız 3dür. 1 üçdür. Gəlin 4-ə baxaq. 4-də deyir ki, baxın 3-cü sualda deyir ki, Piaget nəzəriyyəsinin əsas anlayışları zəka, sxem, uyğunlaşma doğru fikirdir, amma yanlışın altındadır. Deyə biz onu səhv götürürük. Yəni cavabımız elə bizdən də səhv istəyir. Bəs 4-cüdə nə deyir? Şagird zebra, şagirdin zebraya at deməsi səhv mənimsəmə deyil. E yanlışın atda, yani səf mənimsəmədir. Şagirdin zebraya at deməsi, səf mənimsəmədir. Deyil, yox, yanlışın atda yanlış veribdir. Bu doğrudur. Bizdən amma səfi istəyir. Ona görə cavabımız elə 3dür. E bəndi olur. <coughs> Dədim ki, bu Piyajenin birinci hissəsini izah eləmişəm. Onu diqqətlə qulaqsız tam başa düşərsiniz. O düz məamsə mən səf mənimsəmə nə demək olur? Onkıya baxaq. Meta kompetensiyalara aid olanları seçin. Biz bilirik ki, ee kompetensiya beş barmaqdır. Bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Meta kompetensiyalar hamını bacarı bilməyəcək işdir və müasir dövrün tələbinə cavab verən bacarıqlardır. Yenilik və sahibkarlığ hissi hamıda olandı yaradıcılıq yəni, kompetensiyadır. İKT sahəsinə kompetensiyalar hamısının bacarmalı olduğu kompetensiyadır. Yaradıcı yanaşma, istilərin konstruktiv idarə edilməsi, təşəbbüskarlıq bu yeni dövrün 21-ci əsrin kompetensiyalarına aiddir. Ona görə 12D idi. 13-ə baxaq. Klasteri tamamlayın deyir. Hüquq vəzifələrinə aiddim. Ətraf mühitə qayğı hissi keyfiyyətli təhsil vermək, bir az Azərbaycançılıq ruhu aşılama. Bu üç dənə fikri birləşdirən hansıdır? Əlbəttə ki, müəllimin vəzifəsidir. Müəllim ətraf mühiti qayğısı ilə bəsləməlidir, keyfiyyətli təhsil verməlidir, Azərbaycançılıq ruhu ruhu aşılamalıdır. Baxın, həmişə cümləyə fel istəsini qoyun. Azərbaycançılıq ruhu aşıla yada bilər, aşılamıya da bilər. Əgər bu cümləni belə qura bilsəm, onda hüquq olardı. Amma belə olmamalıdıq. Azərbaycançılıq ruhu aşılanmalıdır. Məli məli. Deməli, vəzifədir bu. Biz variantlarda müəllimin təhsil verənin vəzifəsini axtarmaliyik. Oxuyaq. Elnur e, müəllimlərə hörmət edir. Bu şagirdin vəzifəsidir. Müəllimin yox. Bizə müəllimin vəzifəsi lazımdır. Qasım müəllim təsir prosesinin idarə olunmasına fəal iştirak edir. Bu da müəllimin hüququdur. İsteyər fəal iştirak eləyir, isteyər yox. Şahnaz müəllim əlavə məşqlərə vaxt ayırır. Bu müəllimin vəzifəsidir. Yəni əlavə məşqlər məktəbdən kənar işlər. Bunlar vəzfiyə aiddir. Müəllimin vəzifəsində cavab C bəndidir. Rəşadın valideynləri onun uşaq vaxtından fiziki inkişafına şərait yaradıblar. Bu valideynin vəzifəsidir. Şagird biliyinin yenidən qiymətləndirilməsini tələb edir. Bu da şagirdin hüququdur. Cavab C bəndidir. 14-ə baxaq doğru düzgün fikir istəyir bizdən. Doğru nöqtə doğru, yanlış nöqtə yanlış axtarmaliyik. İxtisas fəylimi dərəcəsini yüksəltmək təhsil verənin hüququdur. Bəli, bu doğrudur. Doğrunun atda doğru, doğru verir. İxtisasını artırmaq təhsil verənin vəzifəsidir. Bu da doğrudur. Doğrunun atda doğru, doğru verir. Cavab A bəridir. Özüm bunu belərləmişəm ki yadımızdan çıxmasın. Ümiyyətlə ixtisas və elmi dərəcəsini yüksəltmək, e, ixtisas elmi dərəcəsini yüksəltmək nə deməkdir? Yəni məsələn, e, mən fizika müəllimliyindən çıxıb riyaziyyat müəllimi olmaq istəyirəm. Yəni bu mənim e, hüququmdur. İstəyirəm, eləyərəm, istəyirəm, yox. Amə ixtisas artırmaq müəllimin vəzifəsidir. İxtisasını artırmaq, yəni mən öz fənnim üzrə bilikimi artırmalıyam,malı müəllim vəzifəsidir. Yəni bu qəbula düşən suallarda ona görə bunlar belə eləmişəm ki, yadınızda qalsın. İxtisas və elimi dərəcəsini yüksəltmək müəllimin hüququdur, ixtisasını artırmaq müəllimin vəzifəsidir. Cavab A bəndidir. Doğru nöqtə doğru verir. Görək yanlışlarda nədir? Təhsil müəssisəsilə əməkdaşlıq etmək valideynin hüququdur. Doğrudur, amma yanlışın atadı seçə bilmərəm. Məktəb kollektivi ilə əməkdaşlıq etmək valideynin vəzifəsidir. Doğrudur, amma yanlışın atadı seçə bilmərəm. Bir də onu yadda saxlayın ki, əgər e, belə deyim, valideyn təhsil müəssisəsinə əməkdaşlıq edirsə, bu valideynin hüququdur. Nə deməkdir bu? Yəni məsələn, mən məktəbə hər hansı bir ürəyim istəyir hər hansı bir yardım edirəm, köməkləyirəm. Bu mənim öz seçimimdir. Bu mənim hüququmdur. İstəyirəm, eləyərəm, istəyirəm, yox. Amma məktəb kollektivinə nəməktəşlik eləmək, hər bir valideynin vəzifəsidir. Sən kollektivlə mütləq şəkildə övladından maraqlanmalısan, kollektivlə də əməkdaşlıq etməlisən mali, məli, təhsil müəssisəsi ilə əməkdaşlıq Deməli ümumi məktəblən əməkdaşlıq maddənin hüququdur, amma sinifdə olan kollektivlə, yəni məktəb kollektivi ilə e, münasibət əməkdaşlıq vəzifəsini. Bax bu ondan çaşdırıcı məqamlardır. Ona görə qeyd eləmişəm. Bu çaşdırıcı sualları doğru, yanlış suallarındakı öyrənə bilərsiniz. 4-cü e, də doğru fikirdim, amma yanlış nətdi seçə bilmədim cavab andı. 15-ə baxa Geniş məzmunludur, ümumi təhsilə bağlı sənətdir, təhsil sevənləri üzrə təlim nəticələrini özündə birləşdirir. Əlbəttə ki, nədir? Bu milli kurikulumdur. Fən kurikulumu bir fennaddır, milli kurikulum ölkəmizdə olan bütün fənləri özündə birləşdirir. 16-cı suala baxaq. 16-cı sualda deyir ki, sağlanlıq imkan məsafədən, bir də distant. Fikir verin, bizə ipucu nə veribdi? Məsafədən Bir də distant. Nə deməkdir bunlar? E, sağlamlıq imkanları məhdud olan şəxslər. Sağlamlıq imkanları məhdud olan şəxslər əlbəttə ki, evdə təhsilə aiddir. Bayaq onlar haqqında danışdıq. Bu evdə təhsilə aiddir. E, ümumiyyətlə məsafədən distant fikri nəyə aid olmuş olur? Yəni e, bir də özünüzdə fikirləşin ki, bu bizdən nə istəyir? Məsafədən distant e, deyəndə Nə nəzərdə tutulur? Əlbəttə ki, eee, burada onlayn təhsil sistemi nəzərdə tutulur. Yəni burada sənət verilir. Də distant məsafədən də, yəni tədris prosesi elektron proqram texniki vasitələr əsasında təşkil olunur və müasir texnologiyalar nəticəsində həyata keçirilir. Eee, deməli, tədris prosesinin elektron kommunikasiya proqram texniki vasitələr əsasında təşkil olunduğu təhsil alma formasıdır. Bəli, bu doğrudur. Deməli, sərbəz eksternat Ə, sərbəz ekdən təhsil alma formasıdır. Təhsil forması deyil, hə. Təhsil alma formasıdır. Cavab B-ndidir. C-də deyir uzunmüddətli müalicədə olan uzunmüddətli müalicədə olan şəxslər üçün müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilmiş qaydada ümumi təhsilin müalicə müəssisələrində müvafiq təhsil proqramlarına uyğun təşkili Bu albetde stasionar atir. Çünki stasionarlarda bayaqları biz dedik ki, e, nə dediyi? Yəni bu ümumi təhsil stasionar təhsil kimin 2-ci ildən tətbiq olunur? Uzun müddətli müalicədə olan şəxslər üçün müvafiq icra hakimiyyəti orqanı müəyyən edir, elədik qurum tərəfindən müəyyən edilmiş qaydada ümmi təhsilin müalicə müəssisələrində müvafiq təhsil proqramlarına uyğun təşkil olunmasına deyil. Cədid istasionar də, -də deyil, ümumi təhsilin hər hansı pilləsini vaxtından əvvəl bitirmək hüququ verən təhsil alma forması əlbəttə ki, sərbəst eksternata aiddir, distanta. Yox. Ee, sonra insan özünü, insanın özünün araşdırara görə öyrənməsi də informalə aiddir və o da təhsil formasıdır. Burda cavabımız B bəndə olur. Burda deyidimişəm. 17-ci sualda bizdən nə istəyir? Ee, sahib müəllim şagirdi özündən aslı hala salıb. Özündən aslı hala salıb. Fikrinizə aşağıdakılardan hansı pozulmuşdur? Ee, belə deyim, müəllimin çayib müəllim şagirdi özündən aslı hala salıb. Özündən aslı hala salıbsa deməli müəllim öz vəzifəsini pozudur. Yəni müəllim çalışmalıdır ki, uşaqda özünə qarşı belə deyək, sevgi yaratsın, asıllıq yaratmasın. Bu müəllimin ik vəzifələrindən biridir. Cavab B bəndində olmuş olur. 18-ə baxaq. Bizdən səf fikri istəyir yenə. Dərsini təlim nəticəsi. Ə, akademik ilin sonunda təhsil alanların əldə etməli olduğu bilik bacarıqların cəmidir. Xeyr. Akademik saatin sonunda ilin yox. Dərsini təlim nəticəsi mənim 1.45-imdir. 1.45-imdirsə mən akademik ilin yox. Akademik saatın sonunda uşağın bilik bacarığının cəminə baxıram. Demə doğru yoxsa yanlış verib səhvdir. Bir səhvimiz budur. Cavabımız 1. Şagird 3-ün ümumi təhsil pilləsi bu icbaridir. Müvəqqəti dayandıra bilməsi doğrudur. Doğrunakta doğru yoxsa doğru veribsə doğrudur. Bunu çıxdıq. Adyunktura pillədir. <coughs> Adyunktura pillədir. Bir cədiqə bizdə nə isə yan Biz ümiyyətlə demişdik ki, yanlışın altında yanlış veribsə doğrudur, doğrunun altında doğru veribsə doğrudur. Bu indi məndən nə istəyir? Adyunkturanı istəyir. Adyunktura, doktoranturada, yəni tibbi sahədədir. Eee, adyunktura pillə yox. <coughs> Üzr istəyirəm, səviyyədir. Ali təhsilin pilləsinin səviyyələri bakalavr, magistr, doktoranturadır. Əyən e, taktran turancındakı üçün adjunktura yəni deyilir tip sahəsində, eee, adjunktura pillə yox, səviyə olmuş olur. Yanlışın altında yanlış veribsə, doğrudur. Bu bizdən səfi istəyir. Dərsin təlimi nəticəsi akademik səhadin sonunda təhsil alanların əldə etməli olduğu bilik bacarıqlarının cəmidir. E, yanlışın altında doğru veribdim. Bəli, bu doğru fikirdir. Ona görə biz bunu səf götürürük. 1 dördcu cavabımız B bəndə. Yanlışın altında yanlış olsa doğru götürürdü. Yanlışın altında doğru veribsə, yəni səhv götürür. Bu da bizdən elə səfləri istəyir. Dədim ki, bu biraz dolaşıq suallardır. Bu səhv sistemə doğru istəmir. Ona görə özünüz üçün bir dənə onu qeyd eləyin. Ki, doğrunun altında doğru, doğrudur. Yanlışın altında yanlış doğrudur. Bu bizim doğru düzgün fikirlərimizdir. Bunların əksisi də səhv fikirlərdir. Sonra 19-cu suala baxaq. 19-a deyir ki, cədvələ əsasən düzgün fikri tapın. Doğru nöqtə doğru, yanlış nöqtə yanlış axtarmalıyıq. Dövlət ümumi təhsil müəssisələrində işləyən təsir verənlər 5 ildə bir dəfə müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi orqan tərəfindən sertifikatlaşdırmadan keçirlər. Doğrudur. Doğruna da doğrudursa, doğru doğrudur seçilir. Müvafiq icra hakimiyyəti orqanının, müəyyən etdiyi orqanın təsdiq etdiyi etik davranış qaydalarını pozduğuna görə əmək müqaviləsinə xitan verilmiş pedaqoqu işdən bir müddətində pedaqoji fəaliyyətlə məşğul ola bilməz. Doğrudur. Doğruna da doğru, doğru veribdi. Doğrudur. Cavab D bəndidir. 1 2-dir. 3-ə baxaq üzürlü səbəblərdən sertif sertifikatlaşdırmada iştirak etməyən və ya sertifikatlaşdırmadan keçməyən şəxslərin 1 il müddətində iş yeri saxlanılmaqla təkrar sertifikatlaşdırmada iştirak etmək hüququ var. Doğrudur, amma yanlışın altında da seçə bilmərəm. Sertifikatlaşdırmadan keçən şəxslərə 5 il müddətində dövlət ümumi təhsil müəssisələrində pedaqoji fəaliyyətlə məşğul olma hüququ verir. Doğrudur, amma yanlışın altında da seçə bilmərəm. Burda cavab 1 2 D bəndidir. Əgər burada məndə sualda deseydi ki, cədvəl əsasən səhv fikir müəyyən edilir. Onda cavabım 3 4 olardı hasan, yəni birinci həmişə düzgünü tapın. Düzgünü tapdınız, şərtdə baxın ki düzgün, düzgün istəyir. Yox, əgər səfi istəsəydi cavabım A bəndə olardı. Və nəhayət 20-ci suala baxırıq. Cədvələ səsən, səf kir bu bizdən istəyir. Gəlin baxaq. Şəxsi inkişaf e, inkişaf şəxsi inkişafı izləmə qrafiki şəxsiyyət daxili qabiliyyətinə aiddir. Doğrudur, dolğun ata doğru verifsə doğrudur. Vacib mənəvi keyfiyyətləri izah etmək e, bədən kinestik qabiliyyətə aiddir. Xeyr, verbal e, verbal lingvistik qabiliyyətə bir də məntiqi riyazi qabiliyyətə aiddir. Səf fikri, doğru nahta səf səhv, irifsə səhvdir. Deməli bizim səfimiz 2-dir. Sonra güclü yaddaş məntiqi riyazi qabiliyyətə aiddir. Güclü yaddaş verbal lingvistikə aiddir. Yanlışın hatta yanlış, yanlış veribsə doğrudur. E, ekologiya naturalist qabiliyyət adı məkan vizualla yox, yalnızna da yanlış və ya doğrudur. Bizdən səfi istəyirdi. Ona görə 2-dir cavabımız. Bir dənə C bəndi olan 2. Yəni, <coughs> bu qədər. Uğurlar. Ümidvaram tam başa düşdünüz. E, i̇nşallah növbəti sınaqlarda olacaq. Onların bir-bir izahlarını verəcəm. Uğurlar hamınıza. Dədim ki, hər kəs zəhmət olmasa linki olduğunuz mik qruplarında, sertifikat qruplarında paylaşın. Eee videomuzu likelemeyi ve yorum yazmayı unutmayın. Teşekkürler.